Şovbiznesdə bir məşhurun vəziyyəti ağırlaşdı. Qəfil xəstəxanalıq olan o ifaçı kimdir? Xəbəri eşidər eşitməz xəstəxanaya üz tutdu. Gördüm deyən olmadı. Xəstəxanadan çıxan tanımış zimanı məkanların birində yaxaladıq. Bizi oturan yerdə qarşılayan Əbdülxalidin hətta ayağa durmağa belə taqəti olmadı. Üzr istəyirəm ki, ayağa qalxa bilmədim, salamı qarşılayamadım sizi. Səhətimdə böyük problemlər var idi. Sıxdım, saxladım və nəticəsi də çox birdən ağırlaşdı vəziyyəti. Danış ay Xalid, sənə nə oldu birdən? Qəfil niyə xəstəxanalara düşdün? Çəkişdən sonra elə maşından getdiyim yerdə. Yəni hətta elə bir vəziyyətə gəlib çatdı ki, təcili yardım 4 dəfə, 5 dəfə gəldi və güclü ağrı kəsicilər vurdu, o təsir eləmədi. Böyrəmdə daş var, düşüb bu kanala. Sadəcə kanalda da daş belə deyək, şiş yaradıb. Hazırda müalicə prosesi keçən Əbdülxalid günlər sayır, çünki əməliyyat olunacaq. Görək də inşallah əməliyyat hazırlayırlar. Sistem nəticəsi yaxşı versə əldə, biraz yüngül əməliyyat olacaq. Yox, olmasa, biraz çətin olacaq. Səhətində problemlər yaşasa da, o yeni klipini yarımçıq qoymadı. Eksklüziv olaraq yanımda yamadı klipim və mahnım, musiqisi, aranjmanı Bəbir Bəbirli, sözləri Günəy xanımın və rejissor da İlham qardaşıma məxsus olan Yanındayım adlı klipim. Məhz ATV Magazin onlarlardır. Buyurun. Səni hər kəs tək qoysa belə fələk dövr edib zülm etsə sənə səni buraxmaram özgə əllərə sağam yanındayam ölməmişəm mən yanındayam deyən Əbdülxalidin bu mahnısının zamanında çox müştərisi olub. Bu mahnı bir çox bizim müğənnilər demosunu oxuyublar. Sadəcə nəfsim elə töhmüşdüm ki, gəldi o mahnı mənim özümə qismət oldu. Nə qədər yanında mən varam sənin Nə qədər cismimdə canım var mənim Siyah tellərində ilk bəyaz telin Sağam yanındayam, ölməmişəm mən Biz də Əbdülxalidin yeni klipini təbrik edirik, səhhətinə gəlincə isə yastığın yüngül olsun deyirik.